Valideyni necə dəvət etməli? Yəni, hansı yollarla, hansı metodlarla? Valideyni dəvət etmək çox mühümdür. Bir övladın əsla salih övlad olmasına dəlalət eləyir valideyninin hidayətinə çalışması. Qardaşlar, həqiqətən deyirəm, bir övlad çox sevinir valideyni İslamda olanda. Hər bir Allaha inanan övlad istəməz ki, cənnətə getsin valideynlər cəhənnəmə. Ona görə bunu ilk öncə valideynlər başa düşməlidir. Övladlarının nəsihətlərinin qarşısında kibir göstərməməlidir. Çünki insanın ən çox üzən şey nədir? Valideyn İslam'a gəlməyə, küfür və şirk içində yaşamağa razı ola və vəfat etdikdən sonra övladı gəlib onlara rəhmət oxuya bilməyə. Bu övladı övlad olaraq çox üzür. Ona görə bizdən hamımız, bütün müsəlmanlar, kimlərin valideynləri İslamda deyil və yaxud da İslamdadır, amma böyük günahlar içində boğulurlar, onların ya İslam'a girməsi üçün, ya hidayət olunması üçün çalışmalıdır. Və ən gözəl yol valideynin dəvətində, ən gözəl yol onlarla olan gözəl əxlaqdadır. Yəni, valideynlərlə dəvətdə dillə biraz çətindir. Çünki valideyn sən hansı məbləğə istəyirsən elmdə, əməldə çat, sən onların gözündə uşaqsan. Və onlar adətən özlərinə sığışdıra bilmirlər ki, səni mən böyütmüşəm, mənə axıl verirsən və bu mənada sən daimi sözləri eşidirsən. Ona görə sən çalış, İslami əxlaqı göstər onlara. Ki, sənin bu əxlaqına səbəb olan, sənin qəlbində olan etiqad inancındır, dinindir. Onlara göstərdiyin hörmətin, onlara göstərdiyin əlaqən, bunların hamısı sənin inancından irəli gəlir. Ona görə valideyni dəvətində dildən çox əxlaqdan, əməldən istifadə etməlisən. Və valideynə çalışın, münasib vaxtları dəvət edin. Xasiyyəti yerində olanda, morali yerində olanda. Bax, və yaxud da qəbul etmək ehtimalı sənin nəzərinə görə yeri olanda o zaman dəvət elə, dillə. Yoxsa göbut davranmaq, onlara qarşı belə sərt sözlər demək və yaxud da onlara qarşı saygısızlıq eləmək, hətta dünyavi məsələlərdə bunların hamısı sənin onları dəvət etməyin qarşısını alır. Və sən həmçinin öz əməllərində ciddi olmalısın. Məsələn, valideyn görsə ki, sən sabah namazını qalxıb onda qılırsan, günəş çıxandan sonra qılırsan, televizora baxırsan, kinodur, futboldur, qutarandan sonra qalxıb namazını qılırsan, belə halda valideynin səni İslamda ciddi görmür. Sana dəvət elə bilməyəcəksin. Çünki ən azından desən ki, namaz qıl, oruç tut, Allaha inan, deyəcək ki, mən Allaha inanmıram. Fərqimiz nədədir, deyəcək? Deyəcək, sən namaz qılırsan, amma kefənlə qılırsan. Ona görə siz çalışın, vaciblərin ədasında da evdə ciddi olun. Və valideynlərin sizə dünyavi şeylərdə dediklərini gözəl şəkildə qəbul edin. Loğman surəsində gəlir. Və in cahadaka ala an tushrika bima laysa laka bihi ilmun fala tuti'huma və sahibhuma fi dunya ma'rufa. Valideynləriniz sizə mənə ortaq qoşmağa çağırarsa, vadar eləyərsə, bu şeydə onlara qulaq asmayın, dinləməyin və onunla bərabər onlarla gözəl rəftar edin. Və həmçinin üsluplardan ola bilər ki, valideynin səndən götürmür. Yaş fərqinə görə və yaxud da valideyninlə sənin aranda pərdə var, sən çox yaxınlaşa bilmirsən, onda o zaman çalış ki, valideyni elə bir məclislərə gətirə biləsən ki, orada onun tayları ona nəsiyyət eləyə bilir. Və ən azından və yaxud onu apara bilmirsənsə, imkan daxilində onun yanına bir axsaqqal gətir, hansı ki, onun dəvət etmək, ondan götürmək ehtimalı var. Bu da yollardan biridir. Və yaxud da valideynin oxumağı sevər, elmə hörmət qoyan birisidirsə, onun əlinin altına ona fayda verəsi kitablar qoy yenə. Və yaxud da maşın sürəndirsə və yaxud evdə dinləyicidirsə, çalış dini disklərdən istifadə eləsin, dini dərslərdən istifadə eləsin. Bunların hamısı
valideyni dəvət üçün üslublardır. Allah var.